UFC kəməri üçün təkrar döyüşümü xatırlayıram. Onda artıq 9-10 döyüş keçirmişdim. Əgər McGregor ardıcıl 10 döyüşdə qalib gəlsə, onda onunla görüşməyim mümkündür. Həbib Nurməhəmmədov açıqlamasında Conor McGregorla təkrar döyüşünün şərtlərini açıqlayıb. Dağıstanlı döyüşçü martda Las Vegasda döyüş keçirmək üçün şərtinin olduğunu bildirib. O, ötən ilin oktyabrın 6-sında Las Vegasda Conor McGregorla görüşdən sonra Nevada Ştat Atletika Komissiyasının onu cərimələməsindən narazıdır. Bu səbəbdən o, Tony Fergusonla döyüşünü New Yorkda keçirməkdə maraqlıdır. Onlar mənə martda Las Vegasda döyüşməyi təklif edib. Amma mən demişəm ki, Las Vegas məndən rəsmi şəkildə səhv cərimələnməyə görə üzr istəsə, onda mən orada döyüş keçirərəm. Əgər üzr istəməsələr, onda mənim döyüşümü başqa tarixə salsınlar. Bildiyim qədərilə, onlar apreldə New Yorkda döyüş keçirməyi planlaşdırır. Üzr olmasa, mən apreldəki döyüşə hazıram. Conor McGregor Moskvada keçirdiyi mətbuat konfransında yanvarın 18-də oktagona qayıdacağını açıqlayıb. Onun rəqibi bilinməsə də, bunun Justin Gaethje və ya Donald Cerrone olacağı gözlənilir. Lakin İrlandiyalı döyüşçünün özü bir həftə əvvəl Nate Diaz'ı xal hesabı ilə məğlub etmiş Jorge Masvidal'la görüşmək istəyir.